İstərəm ey gül, səhri küyündə mən eşqi şərabından içim məst olum. Yetsəm əgər vəslinə ruyində mən nuş eləyim, hər gecə sərməst olum. Vəsf elədikcən səni hər sözlərim, göz yaşı olduqca itir izlərim. Qorxuram axır kör ola gözlərim, list elə göz yaşlarımı həst olum. Sənlə keçirsəm daha hər anımı, yaş tuta bilməz dəxi peykanımı. Can dilə qurban eləyim canımı, yar bu məniz bağrımı səbəst olum. Yar bu məriz bağrımı sərbəst olum.